Çox maraqlı Qurandan bir dənə ayə deyim sizə. Yawma yu'radullezine keferu alennar. Bəzi insanlara cəhənnəmi təqdim eləyəcəklər. Ya bəzi insanları cəhənnəmə atacaqlar. Söz də budur ya, cümlə budur. Əzhəbtum teyyibatikum fi hayatikumud-dunya və istemta'tum biha. Nə maraqlı ayədir bu ayə. Sanki bir nida gələr. Dünya həyatınızda sahib olduğunuz nemətlərdən istifadə elədiniz, zövq aldınız, nə var idisə xərclədiniz dünyaya. Heç nə almadınız da axirətinizlə bağlı. Dünya həyatında verilən nemətlərin hamısını dünyaya sərf elədiniz. Maşallah. Orta bir şey yox. Sən sərmayə vermişlər, nəsə al. Hələ sərf eləmişsən dünyanın eş, işrətinə, ləzzətinə, boş söhbətlərinə, oyununa, oyuncağına, hələ belə dünya yaşamısan, özün eləmişsən bəşər, mən sənə heç eləməmişəm ki. Sərmayəni yandırmısan, həva və isteklərin üçün. Yatmaq, tənbəllik, ömrü də belə keçirmək. Bu bir cür müştəri. Sərmayən nə oldu? Yandı getdi. Təəssüf olsun, təəssüf olsun. İkinci müştəri. Bəzi vaxtlar insan ömrünü onun bunun xoşuna gəlsin deyənə keçirir. O mənə pis baxar, bu mənə belə baxar, bu mənə elə baxar, bu mənə belə baxar. Unudub da özünü. Hələ başqalarının istəyinə öz axirətini xərcləyir. Başqalarının dünyasına. Bəzi insanı xoşlayıraq hələ onun tərif eləsinlər. Ona görə o istədiyini edir ki, bunu tərif eləsinlər. O da biraz da maşallah bir iki dənə də söz deyib, bu da xoşuna gəlir. Səndən yoxdur. Hə, düz deyir, səndən yoxdur. Hələdən bir dənə də elə. Heç nə, həyatı elə belə, bir alqış orada, bir dənə tərif burada, maşallah, bədbəxt ediblər. Bu öz ilahi həyatını qura bilmir. Sırf həyat nəyə sərf olunur? İnsanların istəyinə. Həyat gəlir, belə bir vəziyyətə düşür. Deyəsən ki, onların istəyi də yaxşı bir istəyidir, sənə istiqamət verir, yox, onların nəfsi istəklərinə qulluq edir. Nə var, nə var da desəm, səndən yoxdur. Bu da nəyə bənzədir əxlaq xüsusatları? Deyir, həmən yeşi ilə, alma ilə gəlmirsən bazara, dünya bazardır da. Dünya suqun, hədislərdə var, dünya bazardır. Gəlmirsən bazara, həmən sərmayə, misalda o alma yeşikdə, indi bir-iki nəfər də yanındadır, istədiyin adamlardır. Onlar da istəyir getsin, sən saxlamaq istəyəndə onları. Sən Allah getmə, gələ bu almanı yiyim. O da bir tutub vəziyyəti də, yenə almanı yiyib qutarından sonra yenə getmir. Sən Allah yenə getmə, bir dənə də alma. Elə belə sağlığı o yan yörədəkilər yeməyə başlayır. Bir 10-15 nəfər yığışıb, bu sən Allah getmə, sən Allah getmə, axşam da görsən heç nə yoxdur. Ömrümüz bəzi vaxtlar belə gedib bizim. İncimərsiniz məndən yəqin ki. Düzgün, dürüst bir dənə həyat qura bilməmişik. Bir dənə hədəf olar, plan olar, proqram olar. İndi deyəcəm gələn cümlələrdə inşallah bir dənə də həyatın bərəkətini. Bu həyatın bərəkətidir ya. İndi gətirəcəm mövzunun arası. Baxın, insanın həyatına bərəkət verən amillərdən biri proqramla yaşamaqdır, nizamla yaşamaqdır. Qurursan nizamı, gedirsən yoluvu, o ilahi yoluvu. Orada biri səndən küsəcək, qoy küssün. Bir müddətdən sonra fırram səndən barışacaq, narahat olma. Barışması da özü bilsin. Mən özüm bax belə şeylərlə üzləşirəm həyatda. Mən demirəm necə uğur qazanmışam həyatda. Nə zərrə nəsə də veribsə də Allahın lütfüdür, o da sizlərin duasıdır, bir şeyim yoxdur həyatda. Baxın, görsən məsələn mənim vaxtım budur da kitab yazmalıyam, kitab oxumalıyam, mütaliə eləməliyəm, tutaq dərs deməliyəm, danışmalıyam, moizə eləməliyəm. Qardaşlar olur ki, məsələn çağırır. Mən baxıram proqramıma. Düz gəlməyəndə getmirəm. Çalışıram maksimum belə eləyim də. Maksimum belə olmaq istəyirəm. Belə desəm daha yaxşı. Belə olmaq istəyirəm. Belə yaşamaq istəyirəm. Gözən küsür, biri incir. Maksimum çalışıram qəlbini alım. Amma yenə də küsür. Vaxt keçib Allah şahiddir ki, gəlib yenə də neyniyib. Yaxşı insandır o. O məni sevgidən eləyir. Mən də onu çox istəyirəm həqiqətən. O neynir məni ki. Yəni, istəyir mən bir iki kəlmə danışım. Amma baxıram düz gəlmir axı proqramına. Mən onun istəyi, bunu istəyi, belə yaşasaq, onda mən bu xidmətləri gələ eləməyim də, hə? Siz də istəməzsiniz, mən belə olum, yəqin ki. Bir müddətdən sonra barışam, barışacaq, barışmayan da neyniyək? Amma maksimumda çalışmışam, barışaq.
Amma bundan da kobud budur ki, qarşı tərəfin istəyi xarab olar. İndi mən o dediyim insanların istəyi budur ki, gəlim Allah kəlamı danışım, yox oturaq danışaq, gülə, yaxşı. Bəzi adamların istəyi nə olur? Öz nəfsani istəklərinə sənə xidmət elətdirmək istəyirlər. Sən də onlar səndən inciyər, küsər, ömrünü səndən məndən uzaq xərcləyək ora. Ömür belə gedir. Belə ömürdə bərəkət olmayacaq. Mənim bu sözlərimi qəbul edin. Quran nə deyir? Möminin xüsusiyyəti budur. La yaxafuna lawmətəl laim. Danlayan insanın danlağı onu inəməz, işindən, yolundan saxlamaz. Biri səndən inciyəcək, orada burada səni tənqid edəcək, biri danlayacaq, bir eybi yoxdur. Amma düz yoldasan sən gəl. İkinci budur. İkinci həyat budur. Yaxşı. Üçüncü həyat nədir? Burada neynədin? Satdın. Elə bir nəfər o brilyant versə sənə konfet verdi. Uşaq olar, məsələn, əlində bahalı bir şey olar, ucuz bir şeyini alarlar, onu aldadarlar. Bəzi vaxtlar o sərmayə çox bahalıdır, daha bizdə olan sərmayə. Elə belə, ucuz satdıq da, heç nə. Üçüncü budur, satırsan, nəsə verir, demirəm vermir, amma aldadır bizi, saxta pul verir. Yaxşını alır, pisi verir. Çox təəssüf. Yaxşını alır, pisi verir. Bu şeytandır. Bizim ömrümüzü alır, saxta nələrsə verir. Onlara necə satarsan, aldadarlar, bir pul verərlər. İndi hər tacirdə aldatmaq olmaz. İndi ilk işə başlayıb, bir saxta pul verərlər. Bu da evə gəlir, sevinə-sevinə baxırlar. Bu bir şey düşmür buna. Əlindən sərmayə də getdi, puç bir şey. Şeytan belədir. Elə bil o almanı, yaxşı almanı götürür, çürük almanı verir. Yaxşı almanı götürüb çürük almanı verir. Şeytanın bu xüsusiyyəti var bizim içimizdəki o gözəl xüsusiyyətlər, xislətlər, meyillər yoxdur, onu dəyişir. Yaxşını çürüklə əvəzləyir, yaxşını pislə əvəzləyir, xeyri şərlə əvəzləyir. Şeytan budur. Ən pisi də elə budur da. Bu sözümlə elə ayədir deyim sizə. Fələ yuğayyirunə xalqallah. Şeytan gəlir, içvi dəyişir. İçvi dəyişir. Yaxşını pisə çevirir. Misal çəkim sizə. Allah sənə rəqabət hissi verib. Yaxşı bir hissi, adam rəqabət eləsin. Bu rəqabət hissi olmayan yerdə, bu rəqabət olmayan yerdə məgər inkişaf olar. Qabağa gedə bilərsiniz. Rəqabət gözəl bir şeydir. Amma şeytan rəqabət hissini ilə əvəzləyir? Həsədlə. Rəqabət dəyişilir həsədə. Mən rəqabət eləməliyəm yaxşı işlərdə, o yaxşı iş görüb ondan da yaxşı iş görməliyəm. Amma bu çevrilir məndə həsədə. Nə mənada? Allah bizdən uzaq eləsin. Daha özüm qabağa getməkdən qabağa gedəni arxaya çəkirəm. Ki, məndən qabağa düşməsin. Rəqabət hissi istiqamətləndi yanlış istiqamətə. Həsəd belə yarandı. İnsana verilən bu pak bir fitrət belə dəyişməyə başlayır. Düzdür, o fitrət aradan getmir. Kökdə yenə də qalıb. O da mövzum deyil. Mən fitrət mövzu haqqında nə bilim, bir 6 cümlə danışmışam, yadımdadır, bəli. Gəlir rəqabət hissini belə həsədə çevirir. Allah təkamül hissi verib. Yaxşı bir hissidə insan ucalmaq istəyir. Şeytan gətirir, onu dəyişir nə ilə? Təkəbbür hissi ilə. İnsan fironlaşır. İnsan ucalmaq istəyir, amma fironlaşmağa başlayır. Başa düşürsünüz? Təkəbbürlüyə başlayır. Çox maraqlıdır ya. Şeytan necə qurur bu işi? Mexanizm necə baş verir? Bunun üstə düşünməyə dəyər. Nə işlər, nələr təqdim edir? Nə iş görür? Sərmayən belə get-gedə xarab olur da. Yəni, yaxşı alma, çürük alma ilə əvəzlənir. Elə bir qızıl gülü səndən alırlar, tikanı verirlər sənə. Belə. Şeytan belə edir. Hubbuzzat var məndə, özümü sevmək var. Allah elə belə verməyib bunu bizə. Sevgi verib özümüzə qarşı. Sevək özümüzü. Sevək özünü. Sevsən özünü, istəsən özünü, egoist insan olmazsan. Deyərsən, bu necə qurdun bu söhbəti? Şahələnir mövzu. Mən yığıram elə mövzuna. Allah insana hubbuzzat verir, özünü sevsin. Amma bunu şeytan nə ilə əvəzləyir? Riyakarlıqla. Özünü çox istəyir deyənə, istəyir bunu çox tərif eləsinlər. Ona görə başlayır riyakarlıq eləməyə. Riyakarlığı, özünü göstərməyə.
Bəzi vaxtlar hətta təvazökarlıq deyil ki, desinlər nə təvazökar insandır. Riyakarlıqdır, o da təvazökarlıq deyil. Arenaya elə girmək istəyir. Təvazö. Əstəğfurullah mən bir şey bilmirəm. Əstəğfurullah mən bir şey bilmirəm. Görür ki, ətrafındakılar da buna inanır axı. Sən onda heç nə bilmirsən daha yaxşıdır. Bu axı istəyirsən ki, mən heç nə bilmirəm, çox şey bilirəm, amma təvazökaram. Arenaya belə girmək istəyir. Yaxşı? Görür ki, ətrafındakılar da bunun bu sözünə inanmağa başlayır. Ha bu dilxor olur axı. Bunun işi niyyəti təvazö olmayıb, bunun niyyəti riya olub. İndi arenanı dəyişib, başlayır təkəbbürlənməyə. Mən çox şey bilirəm. Özüm elə deyirdim, siz də başa düşmürsünüz. Allah özü kömək olsun da bizə. Hər bir insan üçün bir Firon var ha, Firon. Vay o gündən o Firon neyniyə? Deyə, ənə rabbukumul a'la, mənəm mən. Ənə. Ənəni də verdi önə də. Ənə, mən oldu o mən Rəbb. Özü rabbukumul a'la. Ən uca Rəbbi özəm. Hey vay insan, haralara getdin çıxdın sən? Haralara getdin çıxdın sən? Bu da alıcıdır, amma alır, saxta bir şey verir sərmayənin müqabilində. Dördüncü alıcıda var, o Rəbbindir sənin. O müştəri olaraq insaflıdır. İnsaflı müştəri. Görürsən, bilir o əlim yandıdadır da, belə deyək, belə bir deyim var da, ucuz satır. Amma deyir, yox, bunun qiyməti bu deyil axı. Bunun qiyməti budur. İndi mən fiqhi tərəfini demirəm, amma bir şey bilirəm, ucuz satsa almaq olar, yoxsa onun işim. Amma yenə də pulum var da mənim, o yazıq onu ucuz satır, nəsə çətinliyə düşüb. O müştəri gələn deyir, yox, sən bunun qiyməti bu qədər aşağı deyil, axı, qoy mən sənə haqqı nə qədər də o qədər verim. Mən Ayətullah Qazidən oxumuşam, rəhmətlik, Arif idi. Nəcəfdə yaşayırdı. O gedirdi, deyir, bir göyərti satan var imiş. Ondan göyərti alanda, indi böyük ruhlar biraz fərqli olur, biz biraz belə həyatdan uzağıq. Gedib, deyir, ondan, deyir, alanda neysə tərəvəz tutaq ki, göyərti yadımda qalıb. Əl-Ətəş kitabı var, onun haqqında bir kitab. Orada oxumuşam, tələbəçi dönəmi idi, yoxsa neçə il bundan öncə. Deyir, lap yaxşıları götürmürmüş, seçilmiş, yaxşı olmayanları götürürmüş. Sən atan ged adam seçəndə yaxşı götürərdi. Deyirdi, yox.